Hər vaxtınız xeyir olsun dəyərli YouTube kanalı izləyicilərim. Həm bugün sizi Binəqədi rayonunda yerləşən belə bir iki otaqlı həyət evi ilə tanış etmək istəyirəm. Qeyd edim ki, evimizin qiymətini bəri başdan açıqlayım. Evimiz 35 min manata təklif olunur. Qeyd edim ki, evin yerləşmə ərazisində məktəbdir, bağçadır, marketlərdir, hamısı çox yaxın bir ərazidə yerləşir və onu da qeyd edim ki, evə gələn yol asfalt yoldur. Gördüyünüz bu isə evin həyət hissəsidir, şəxsi tikili evdir. Gördüyünüz kimi televizor, krosnsızlarda hər bir şeyi evin içində var. Həyətin tameti də vurulub, tam hazırda. Kanalizasiya mərkəzi, kanalizasiya sistemi, kommunallar qazdır, sudur, işıqdır, hər biri daimidir. Gördüyünüz kimi. Və keçək sizi balkonda yerləşən sanitar qovşaqla tanış edim. Gördüyünüz kimi. Sanitar qovşaq bütün aksesuarları ilə və minutka və keçək sizi evimizin içərisi ilə tanış edim. Gördüyünüz kimi dəhlizdən içəri daxil olduqda sağda belə bir mətbəx, yəni bir mətbəx mebeli qalıb yığılmalı, yataq otağı, gördüyünüz yataq otağı. Bir daha belə də göstərim. Və onu da qeyd edim ki, evimizin kombi sistemi çəkilib. Bir radiatorların qoymağı qalıb. Və qonaq otağımız. Gördüyünüz kimi belə qonaq otağı. Bir daha qeyd edim, evimiz Binəqədi rayonunda yerləşir. Evə gələn yol asfalt yoldur. Məktəbdir, bağçadır, marketlər hamısı yaxın ərazidə yerləşir. Evimizin start qiyməti 35 min manatdır. Təbii ki, real alıcılarımıza endirim də olunacaq. Daha ətraflı məlumat üçün nömrəmlə əlaqə saxlaya bilərsiniz. 070-330-90. Kanala abunə olmağı unutmayın ki, paylaşdığımız elanları ilk siz izləyə biləsiniz.